Türkiyədə baş verən əsrin fəlakəti adlandıra biləcəyimiz zəlzələdən ötən 5 gün. Bu 5 gündə baş verənləri izlədikcə ya sevincdən ağlayırıq, ya qəmdən. Kəlmələr yetərsiz, qəlbimiz paramparça izləyirik olanları. Şimdi ışığı görüyor musun? Bunu bir de al be, ot arıyorum vallahi. Tamam canım, tamam. Bunlar sizin için geldi. Oh. 70 yaşında sayılır. Bu imtihan bize oğlum. Öyle öyle. Bu imtihan. 3 günde beri verdim boğazım ve bir lokma ekmek eskili. Diyemiyorum canım için. Yeter bana bu akşama. Geçiniz. Arkan yeter canım. Ya, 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 ya. Bir tanesi hatı kardeşim. Hatı kardeşim. Hepinizden Allah razı olsun.